adaleti olması lazım, bir de parası olması lazım. Parası olmayan bir devlet, devlet değildir, bağımlıdır. Yani arkadaşlarımızın bahsettiği gibi daima dışarıdan para alırlar ve o paraya karşılık borçlanırlar, onunla iş yaparlar. Onun için kendi parasını basan bir devlet olması şarttır. İşte milli ekonomi modeli bu şansı bizlere, bütün dünyaya sunmaktadır. Hayırlı olsun diyorum. Oturum sırasına göre arkadaşları konuşmaya davet edeceğim. Öncelikle Profesör Doktor Hasrov Karimov, MEM'deki para tanımının diğer iktisat modelleriyle mukayesesi hakkında sizlere konuşma yapacak. Milli İktisadi Modelin Oradayım, tamam. Oldu, tamam. bu nöbeti kongresinde ben bir Azerbaycanlı nümayəndəsi kimi salamlayıram sizi, hamınızı salamlayıram. Hatırladıram ki 10 il bundan əvvəl hemen bu zalda biz Milli İktisadi Modelin belə möhtəşəm kongresini keçirdik. Ve bu möhteşemlik bugün neyin ki azalmayıp, eksine daha da artıp. Bu ondan ileri gelir ki, hocamız Profesör Doktor Heydarbaş'ın Milli İktisadi Modeli dahiyane modeldir. Onun ideyaları dahiyanedir. Diğer taraftan ondan haber verir ki bu modelin ideyaları dünyanın indiki problemlerinin halli için yine de açar olarak kalmaktadır. Ben milli iqtisadi modelin artık bir tədqiqatçısına çevrilmişim. Hem Azerbaycan'da hem de Türkiye'de. Ve bugün benim söhbətim milli iqtisadi modeldə paranın, yani bizde pul deyirlər, pul anlayışının mahiyeti hakkında olacaktır. Qeyd etmək istəyirəm ki, ümumiyyətlə iqtisad elminin tarixində elə bir iqtisadçı, görkəmli iqtisadçı alim tapmaq olmaz ki o para hakkında, pul hakkında fikir söylemesin. Bu mesela paranın insan hayatında oynadığı roldan ve umumiyetle bir iqtisadi anlayış kimi, bir iqtisadi hadise kimi cemiyetin hayatında oynadığı roldan ileri gelir. Bu çıkışımı hazırlayarken dünya iqtisadi fikrində para ilə əlaqədar olan bütün baxışları mən təhlil etmişəm və məruzəmdə bir cədvəl, qrafik tərtib edə bilmişəm. Bu qrafikdə ən görkəmli iqtisadçı alimlər, dünya miqyaslı iqtisadçı alimlərin o cümlədən Karl Marx'ın, Irving Fisher'in, Friedman Milton'un və həmçinin bizim hörmətli hocamız onlarla bir cərgədə dayanan, hətta onlardan indi görəcəksiniz yüksəkdə dayanan Heydarbaşın para haqqında fikirlərinin müqayisəli təhlilini aparmışam. Üç sual ətrafında para nədir? Çox sağ olun. Para nədir? Paranın funksiyaları nədən ibarətdir? Və paranın tənliyi, pulun tənliyi nədən ibarətdir? Bu müqayisəli təhlil, elmi təhlil
nəticəsində aşkar etmişəm ki, adların çəkdiyim iqtisadçılar, yəni Marx, Fisher, Milton əslində insanlardan aslı olmayaraq tarixə keçmiş, tarix olmuş paranın problemlərini həll edə bilməmişlər. Onların həm para haqqında, para nədir sualına cavabında, həm paranın funksiyaları nədən ibarətdir olan cavabında, həm də para tənliyində bugünkü müasir elm baxımından müəyyən boşluqlar mövcuddur. Ona görə də para dövriyyəyə buraxılmasıyla insanlar üstü bir qüvvəyə çevrilir. İqtisadiyyatda ciddi problemlər doğurur. İlk dəfə olaraq paranı müəyyən bir dairəyə salmaq, onu insanlara tabi etmək, iqtisadiyyatın inkişafı üçün güclü bir stimula, faktora çevirmək qisməti hörmətli xocamız Heydər Paşa nəsib olmuşdur. Onun milli iqtisadi modelində bu öz əksini tapmışdır. Xocamız buna necə nail olmuşdur? O, ilk öncə, hər şeydən əvvəl paraya yeni bir tərif vermişdir. Onun fikrinə görə para mübadilə və yığın vasitəsidir. İqtisadi ünsürləri hərəkətə gətirən təhrik amilidir. Əməyin, mən bunu qeyd eləmək istəyirəm xüsusən, əməyin dövriyyəyə daxil olması ilə yaranan mal və xidmətlərin müqabilidir. Paraya verilən belə bir elmi, ciddi tərif onun yaratdığı problemlərin aradan qaldırılmasına imkan vermişdir. Nə zaman ki, para əməyin müqabilidir, nə zaman ki, o iqtisadi ünsürləri hərəkətə gətirən vasitədir, o zaman qazanılmaz para anlayışı yoxdur. Faiz adlı anlayış yoxdur. Para həqiqi sərvətin ekvivalentidir. Bu cür elmi baxış, mən deyərdim ki, Profesör Doktor Heydər Paşın Milli İqtisadi Modelinin elm dairəsində çox güclü bir təlim olmasına, çox güclü bir təlim olduğunu deməyə kifayət qədər əsas verir. Digər bir məsələ, həmən Milli İqtisadi Modeldə təməl faktoru kimi çıxış edən amillərin göstərilməsidir. Bunlar din və iqtisadiyyatdır. Mən deyim ki, iqtisad elminin tarixində dinlə iqtisadiyyatın, cəmiyyətin əsasında dayanmasına dair fikirlər mövcud olmuşdur. Neoklassik məktəb deyilən bir məktəbin görkəmli nümayəndəsi Alfred Marshall özünün məşhur Economics-in prinsipləri əsərində bu barədə geniş bəhs etmişdir. Lakin bu məsələni model şəklinə salmaq gücünə malik olmamışdır. Onların gücünü, yəni dinlə iqtisadiyyatın gücünü birləşdirməyə nail olmamışdır. İlk dəfə olaraq bu problemin həllinə, nəzəri cəhətdən həllinə Profesör Doktor Heydər Paş nail olmuşdur. Və onun iqtisadi modeli ona görə də heç zaman maraqdan düşmür. O, əksinə getdikcə daha da böyük maraq kəsb edir. Milli iqtisadi modelin digər bir mühüm üstünlüyü onun istinad etdiyi məntiqdir. Mən bir görkəmli Azərbaycan aliminin istifadə etdiyi belə bir anlayışı Tanrı məntiqi adlı bir anlayışı milli iqtisadi modelə aid edirəm.
Profesör Doktor Heydər Başın milli iqtisadi modeli tanrı məntiqinə istinad edir. Bu nə deməkdir? Bu o deməkdir ki, tanrı tərəfindən yaradılan ən mükəmməl məntiqdir. Bu məntiqə görə dünya tanrının ağlının içindədir. Onu yalnız müqəddəslər yaxşı başa düşür. Ancaq müqəddəs insanlar tanrı məntiqini həyat normasına çevirməyə cəhd edirlər. Milli iqtisadi modeldə tanrı məntiqinin elementlərini burada əksini tapan istənilən hadisədə görmək olar. Həm resursların qeyri-məhdudluğunda, istihlakın məhdudluğunda, faizin yol verilməz olmasında, iqtisadiyyatın geniş mənada insana xidmət göstərməsində, gəlirlərin və rifahın bərabərliyində və s. bu sıranı çox çəkmək olar. Tanrı məntiqini aparan yol isə şübhəsiz ən düzgün yoldur. Tanrı məntiqini milli iqtisadi modeldə ortaya qoymaq Profesör Doktor Heydər Başa nəsib olmuşdur. Şübhəsiz bundan yaxşı məntiq təsvir oluna bilməz. Bugün biz həm də milli iqtisadi modelin dərslərindən bəhs edə bilərik. Yəni, bu 10 il ərzində milli iqtisadi modelin həm elm adamlarına, həm də bütün insanlara öyrətdiyi olduqca çoxlu şeylər vardır. Mən onlardan bir neçəsinin, xüsusən elmlə əlaqədar olan bir neçəsinin adını çəkmək istəyirəm. Milli iqtisadi model öyrədir ki, insan fəaliyyətinin müxtəlif sahələrində dərin, vəhdətli, invariant əlamətlər vardır. Məsələn, iqtisadiyyat, siyasət, hüquq, elm və din bir istiqamətə yönəldilməlidir, bir problemin həllinə yönəldilməlidir. Necə ki, milli iqtisadi modeldə bu öz əksini tapmışdır. İstənilən elm, o cümlədən iqtisadiyyat, humanistləşməyə məhkumdur. Yəni, müəyyən mənada indiki prinsiplərdən xalis iqtisadi, gəlir və xərc, mənfəət, pul qazanmaq ehtirası prinsiplərindən əl çəkilməlidir. İnsanlar humanizm yoluna getməlidir, humanizmə üstünlük verməlidir. Bunu bizə milli iqtisadi model öyrədir. İqtisad elmi öz inkişafında xalis obyektiv baxışdan aralanmalıdır. Bunu da bizə milli iqtisadi model öyrədir. Ümumi, abstrakt insan modeli deyil, daha konkret insan modeli, istihlakı öndə götürülən insan modeli diqqətdə olmalıdır. Hər bir insan üçün təkcə daha önəmli olan mənəvi dəyərlərdir və onlar daha qiymətli sayılır. O, böyük ictimai sosial effekt verir. Bunu da biz milli iqtisadi modeldən öyrənirik. Milli iqtisadi model bir daha təsdiq edir ki, bugün şablon təfəkkür tərzi yaramır. Baxmayaraq ki, bundan imtina etmək heç də asan deyildir. Real təfəkkür, milli təfəkkür ən güclü, ən vacib bir təfəkkürdür. İqtisadi nəzəriyyələrdə milli spesifiklik vacibdir. Bunlar var və nəzərə alınmalıdır. Xüsusən resurs, din, ailə məişət fərqliliyi, ənənə, mənəviyyat fərqliliyi və s. məsələlərdə milli spesifiklik var və milli iqtisadiyyatlarda bunlar nəzərə alınmalıdır. Bunu bizə milli iqtisadi model öyrədir. Milli iqtisadi model milli orientasiyalı yanaşmanı mükəmməl olaraq ilk dəfə ortaya qoymuşdur. Milli iqtisadi model vahid sosial dövlət modelinin yaradılması imkanlarını üzə çıxarmışdır. Milli iqtisadi model bizə öyrətmişdir ki, elm nə qədər konkret tarixi xarakter daşısa, onun faydalılığı bir qədər artar və kosmopolitizm adlı bir faktor ortadan götürülə bilər. Milli iqtisadi model təsdiq edir ki, iqtisadi artımın bir amili mənəvi kapitaldır. Təkcə fiziki, əmək, əmtə və pul kapitalı deyildir. Mənəvi kapitalın xarakterik əlamətləri sırasına
əməksevərlik, qənaətçilik, düzgünlüklə yanaşı, nəfsin olmaması, səmərəli istihlak da daxildir. Son hadisələr, xüsusən Rusiyada, o cümlədən Azərbaycanda, para ilə əlaqədar hadisələr, milli iqtisadi model ideyalarının böyüklüyünü, lazımlı olduğunu bir daha təsdiq edir, təsdiq etməyə əsas verir və eyni zamanda onu da göstərir ki, dünyamızda avtonom sabitlik, yəni bir ölkədə, təkcə ayrılıqda götürülmüş bir ölkədə avtonom sabitlik təmin etmək boş bir xəyaldır. Buna nail olmaq üçün ölkələrin, xalqların birgə səyi lazımdır. Bu birgə fəaliyyət o zaman mümkündür ki, inkişafın ideologiyası eyni olsun. Tarixi təcrübəyə görə nə sosializm, nə kommunizm, nə liberalizm bu cür ideologiya ola bilmədi. Vahid, müasir, sivilizasiyaya uyğun olan ən mükəmməl ideologiya, elmi, məntiqi əsası olan bir ideologiyadır. Bu cür ideologiya isə milli iqtisadi modelin ideologiyasıdır. Heydərbaşın ideologiyasıdır. Bu ideologiya bütün millətlər, xalqlar, ölkələr, zümrələr üçün yeganə xilas yoludur. Fikrimizcə, milli iqtisadi model müasir sivilizasiyasının sivilizasiyanı arxasına apara bilən mükəmməl bir təlimdir. Diqqətinizə görə sağ olun.